Salam dostlar, hamınızı xoş gördük. Bugün sizinlə birlikdə 4-cü sinif riyaziyyat iş dəftərindən səhifə 53 və 54-də olan tapşırıqları həll edəcəyik. Başlamazdan öncə kanalıma abunə olmağı və like atmağı unutmayın. Gəlin başlayaq. Zaman 1. Boş xanalara uyğun ədədləri yaz. 3 dəqiqə 15 saniyə bərabərdir. Həllinə belə yazırsınız. 3 vurulsun 60 bərabərdir 180, 3 deyil 15 bərabərdir 195. 195 saniyə. 4 həftə 800 gün bərabərdir 36 gün. Bunu tapmaq üçün 4 vurulsun 7, 3 deyil 8 bərabərdir 36. 3 il 5 ayın neçə ay olduğunu tapmaq üçün 3 vurulsun 12, 3 deyil 5 bərabərdir 41. Cavab 41 ay. 2 əsr 5 il, 2 vurulsun 100 üstəyəl 5 bərabərdir 205 il. 1,5-lə 4 saat bərabərdir 60 üstəyəl 60 bölünsün 5 vurulsun 4 bərabərdir 108 dəqiqə. 2,5-də 2 qısa il bərabərdir 2 vurulsun 365 üstəyəl 365 bölünsün 5 vurulsun 2 bərabərdir 730 üstəyəl 146 bərabərdir 876. 2. Qarışıq vahidlərlə ifadə et. 78 dəqiqə bərabərdir 1 saat 18 dəqiqə. 126 saniyə bərabərdir 126 bölünsün 60 bərabərdir 2 qalıq 6. 2 dəqiqə 6 saniyə. 50 saat bərabərdir 50 bölünsün 24 bərabərdir 2 qalıq 2. 2 gün 2 saat. 45 gün bərabərdir 45 bölünsün 7 bərabərdir 6 qalıq 3. 6 həftə 3 gün. 70 ay bərabərdir 70 bölünsün 12 bərabərdir 5 qalıq 10. 5 il 10 ay. 212 il bərabərdir 212 bölünsün 100 bərabərdir 2 qalıq 12. 2 əsr 12 il. 3. Boş xanalara uyğun ədədləri yaz. Nümunə. 2 saat bərabərdir 7200 saniyə. 8 saat bərabərdir 3600 vurulsun 8 bərabərdir 28800 saniyə. 2 əsr bərabərdir 100 vurulsun 12 bərabərdir 1200. 2 vurulsun 1200 bərabərdir 2400. Cavab 2400 ay. 1 saat 1 dəqiqə bərabərdir 3360 saniyə. 1 həftə 1 gün bərabərdir 24 vurulsun 8 bərabərdir 192 saat. 3 gün bərabərdir 24 vurulsun 60 bərabərdir 1440. 1440 vurulsun 3 bərabərdir 4320 dəqiqə. 1 qısa il bərabərdir 365 vurulsun 24 bərabərdir 8760 saat. 4. Hesabla. 14 saat 20 dəqiqə, üstəlik 3 saat 40 dəqiqə bərabərdir 18 saat. 15 saat çıxılsın 4 saat 50 dəqiqə bərabərdir 10 saat 10 dəqiqə. 8 saat 42 dəqiqə, üstəlik 1 saat 28 dəqiqə bərabərdir 10 saat 10 dəqiqə. 18 saat 20 dəqiqə çıxılsın 4 saat 36 dəqiqə bərabərdir 13 saat 44 dəqiqə. 5. Hadisələrin bitmə vaxtını əqrəbli və rəqəmsal saatlarda göstər. Başlanma vaxtı. A. 8:50 üstəlik 1:25 bərabərdir 9:75. Bitmə vaxtı 10:15-dir. Başlama vaxtı 10:30, bitmə vaxtı 16:15. 10:30 üstəlik 5:45 bərabərdir 15:75. Keçək səhifə 54. 6. Hadisələrin davam etmə müddətini və başlanma vaxtını tap. Başlanma vaxtı 8:35, bitmə vaxtı 16:25. Müddətini tapmaq üçün 16:25-dən 8:35-ni çıxarıq, eləyər 7:50. Müddət 7 saat 50 dəqiqə. Başlanma vaxtı 11:53,
Müddət 3 saat 17 dəqiqə, bitmə vaxtı 15:10. 15:10 çıxılsın 3:17 bərabərdir 11:53. 7. Cədvəli tamamla. Başlanma vaxtı 9:15, davam etmə müddəti 3:45, bitmə vaxtı 13:00. Yəni 09:15 üstəgəl 3:45 bərabərdir 12:60. Yəni 13:00. Başlama vaxtı 10:50, davam etmə müddəti 160 dəqiqə, bitmə vaxtı 13:30. 13:30 çıxılsın 2:40 bərabərdir 10:50. Başlama vaxtı 17:15, davam etmə müddəti 3 saat 50 dəqiqə, bitmə vaxtı 21:05. 21:05 çıxılsın 17:15 bərabərdir 3:50. 13:45, 2 tam 4də 3 saat 16:30. 2 vurulsun 60, üstəgəl 60 bölünsün 4 vurulsun 3 bərabərdir 120, üstəgəl 45 bərabərdir 165. 16:30 çıxılsın 2:45 bərabərdir 13:45. 8. Təqvimdən istifadə etməklə sualları cavablandır. A. Martın 28-dən aprelin 3-nə qədər neçə gün var? 453 bərabərdir 7. B. Mayın 8-dən 3 həftə sonra hansı ayın neçəsi olacaq? 8:21 bərabərdir 29. C. Aprelin 5-dən 35 gün sonra hansı ayın neçəsi olar? 5 üstəgəl 35 bərabərdir 40. 40 çıxılsın 30 bərabərdir 10. Mayın 10-u. D. Mayın 3-dən 15 gün əvvəlki günün tarixini qısa şəkildə yaz. 30 çıxılsın 12 bərabərdir 18. Tarixə isə belə yazırsınız. 18.04.2022. İndi 2026-cı ildə olsaq da, buradakı il 2022 olduğuna görə 2022 yazırıq. 9. Maşın Bakıdan Lənkərana 3 saat 20 dəqiqəyə çatdı. 15 dəqiqə fasilə etdikdən sonra yoluna davam etdi və 40 dəqiqəyə Leyrikə çatdı. Maşın Leyrikə çatanda saat 18:30 idi. Maşın Bakıdan saat neçədə çıxmışdı? 3:20 üstəgəl 15 üstəgəl 40 bərabərdir 3:75. 18:30 çıxılsın 4:15 bərabərdir 14:15. Cavab 14:15. Belə dostlar, bugün də sizə ev tapşırıqlarını yerinə yetirməkdə kömək etməyə çalışdım. Ümid edirəm ki, video ürəyinizcə oldu. Əgər bəyəndinizsə, videonu bəyənməyi, paylaşmağı və kanalıma abunə olmağı unutmayın. Hələlik.